Salam qardaş. Salam qardaş. Gəmi deyək də biz. Hə. Haqqında sizə məlumat verirəm. 97-nindir. 2-3 Polnlu fut. Nə istəsən varıdır. Yəni bir dənə də xərci yoxdur. Bir dənə də xərci yoxdur. Hesab. Otur sür. Nə qədər yanacaq yandırır? Bax deyək ki. Yanacaq. Normaldır da. Normal yandırır. Salonda da ki hər şeyi var. Hər şey. Polnlu fut deyirsə, deməli hər Polnlu fut lukundan belə var. Hər bir şeyi var. Xərç tələb etmir də bir sözlə. Neçəyə deyirsən qardaş? 11.7 deyirəm. 11.700. Alan alacağıyla razılaşar. Kanalımızdan görüb baxmaq istəsələr, hansı bölgəmizdə gəlir? Ağdam. Ağdam, elə Ağdam nömrəsi də üzərində. Buradan da Ağdama. Telefon nömrəmizdə deyə bilərik. Salamlarımız, təbii ki. Buyurun, əlaqə nömrəsi. 050-463-0063. Təşəkkür, bazarım. Çox sağ olun. Dəyərli izləyicilər, VAZ-21-06. Rəng əla, rəng yerində. Nömrə yerində. Xoşa gələn. Baxın, yəni yaxından göstərim mən sizə rəngi, kraskanı. Birdən deyirlər ki, ətraflı izah eləmək lazımdır. Ətraflı da izah eləyəndə deyirlər ki, maşının sayı azdır. Amma yaxşı maşını istəyirsən ki, elə ətraflı da izah eləyəsən. Baxaq, yük yerinə ili 2000'dir bu maşının. Yəni dediyim kimi, rəngə, təkərə, çöl hissədən nəyəsə ehtiyac yoxdur. Və baxaq salona. Salon isə rənginə uyğun olaraq, hətta işıqlara qədər yığılmış içərisinə. Orta hissəsi parça olan, kənarları dəri ilə yığılmış sistemi üzgülərdir. Maşının motoru 06'dır, karıbqası 5'dir, sürətlər qutusu, yəni mosta, karıbqada heç bir problem olmayan bir maşındır. Dediyim kimi, ili 2000'dir, vəziyyəti də çox əla. Maşının qiyməti isə 6800. Əlaqə nömrənizi işləyirsiniz. 050-460-5060. Təşəkkür, bazar olsun. Salam qardaş. Salam mələk. Bazar olsun. Sağ ol. Mən həmişə deymişəm, yenə də deyirəm. Ən yaxşı 190'lar kişi də olsun. Hədə bu işin içində yəkdim. Ay, sağ ol. Hə, de görür bu neçənci ol? Bu qardaş, ili 92'dir. İki motor mexanika. İki motor mexanika? Mexanikadır, bəli. Maşın da bezetal maşındır, yəni udarsız vuruqsuz maşın. Salon, rəng o heç bilirəm, udarsız vuruqsuz bezetaldır. Rəngi ehtiyac yoxdur, çünki göz qabağındadır. Həm rəngi gözəldir, həm də ki... Gözəl yəni, toz bildirmir, bir şey eləmir. İş orasıdır ki, maşında udar vuruq söhbət qəti yoxdur. Maşında sırf 5 kraskaydı, hələ də beli ilə var, yanmış şeylər 5 kraskaydı. Burası cızıq zadı var idi, kraskalatdım, yufka kraskalatdım, o aşağıdan belə beynəmişim, kraskalatdırmışım. Salonda nələr var? Salon belə sadə maşındır, yəni cırığı yox, söküyü, bunlardan zaten Mercedes-də köhnə maşınlarsa yəni cırıq zadı olur. Buna yəni cırığı, söküyü, heç nəyə yoxdur, yəni tarifədən qırıq zadı olur, tam çiçək kimi. Bəyi göz qabımdır. Həm də bir sənin maşınlarında həmişə bir səliqə var, bu təmizlik. O həmişə o öz yerindədir, o işlər öz yerindədir. Parça sidenyalardır, oturacaqlardır, dediyim kimi təmizlik öz yerindədir. Hər şey qaydasındadır, maşallah. Bizim afqalarda cırıq sökü işin çiçək kimi. Çox gözəl, çox gözəl. Yozanların çoxunda adətən, afqalar deyə buralarında cırıq sökü olur. Yəni bunlarda da heç şey yox, təmiz çiçək kimi. Köhnə maşınlardan, yəni bu köhnə olsa da əsas olur ki, səliqə. Hə, neçəyə deyirsən bunu qardaş? Bunu 5800-ə deyirəm. 5800-ə. Yəqin ki, onda bir lazımdır. Regal off gələyərik qiymətdə. Real alıcı olsa düzəlişərik. Əlaqə nömrənizi işləyək. Əlaqə nömrəm 051-950-0395. Təşəkkür, bazar olsun qardaş. Fotoqrafı da seçdik. Bəli, bu isə dediyimiz 2 motor.
yaxşı vəziyyətdə bir 190'dır. Almaq istəsəniz, qardaşımızdan əlaqə saxlayın. Avtomobil əldə edin. Vaz 2107. Bərdə sovet maşınları demək olar ki, çoxdur. Bu da həm Bərdədədir maşın, həm də ki, Bərdə maşın bazarındadır. Neçənci ildir bu? Qardaş, yeni 2003'dir, injektir, motor saz vəziyyətdə, qarınma saz vəziyyətdə, qarınma 5 difer saz vəziyyətdədir. Problemimiz adı yoxdur. İli 2003 evde. İncektir mənim. Birinci bırakmış Deməli, baxıram, çöldən ehtiyac yoxdur rəngə falan. Yox, yox, yox. Kosmetik işler yoxdur, ehtiyac yoxdur. Aha. Saz vəziyyətdə. Zaten başqa maşallah, onu görür. İnşallah, inşallah. Salonda nə var? Salonda? Kolunu dolu dəqirdim. Magnetofonu, planlar, hələ, hiç başı. Normal vəziyyətdə. Problem yoxdur. Sağda vazirin 107'nin salonu, hatta şiddə belə çat yoxdur. Yok yok kardeş, yok. Saz verildi. Neçiyə deyirsən kardeş? 5000 kardeş. 5000 kardeş. Əlaqa nömrəniz işləyin. 070-264-58-58. Yəqin ki, orada bir razılıq var. Aşağı yukarı yəqin ki, olmalıdır. Bazarın qalib aynı olur. Vazirin 1011. Neçənci ildir kardeş? 79. 1979-cu ildə buraxılıbdır. İli bildik. Bax, nə vəziyyətdədir. Çox da ki 79 olsun. Bir dənə kaskı ehtiyacdır. Başqa bir şey. Bir dənə hərəki rəngi ehtiyacdır. Maşallah, görürəm. Təkərlər altında. Padavoy ötədə yığılıb. Motor ötədə yığılıb. Motor nədir? 01-dir. Bax, karopka deyək, difer deyək. Nəsə bir narahatçılıq var. Hiç bir problem yox. İçi dolu maşındır. İçi dolu maşındır. Yəni içi dolu deyərkən Momo rolu da var, Momo pedalı da var, Momo skoris başlığı var. Cavan uşaqlar baxa dedin o isteyenler, bax belə bir 011 var bazarda. Gel görün bura, neçəyə deyirsən bunu? Nəyə salam o? 2900. 2900-ə deyir qardaş. Əlaqə nömrəniz eşdə. 051-784-64-74. Təşəkkür, bazar olsun. Sovet maşınları. Daha bir sovet maşını, Vaz 2011. Neçənci ildir bu? 82. 82. Nə vəziyyətdədir? Çölüm, bax görürəm, yenə deyirəm. Yəni, yaxşı olanı yaxşı göstərdik, yəni olanı deyirik. Altında 4 dənə təzə kama, hər şey qaydasında. Rəngi ehtiyac yoxdur. Nələrə ehtiyac var? Sənin ehtiyac bildiyin nəsə var? Bunun ehtiyac bildiyim bir dənə 4 karovkadan çıxdı. 5 karovkadır, 4-dən çıxır. Onu yəni düzətmək ehtimalı var. Motorun qarıqı, difirdə problem yoxdur. Motor incikdir. Yəni belədir. Sənətlər də ki, qaydasındadır. Motor bezinmir, bilka bezinmir. Öz adımızdadır maşın. Bir dənə böyüründə, məsələn, burada əzik olan yeri var. Onda detallar alınıb, bagajda da baxa bilərsiniz. Yəni o dəyişməyə də bilər. Yox, dəyişmək yəni, ehtimalı var. Yəni dəyişməyədir ki, alınmış onda detallı maşındadır. Yəni dəyişə də verə bilərəm, problemdir. Aydın. Yani salondakı, yani salon 07'ye yığılır. Bütün her bir şeyin 07'dir, yani bir tane kodadan başlar. Kodadan olmuş. Bir tane bakar, kapatırız. Demeli, aha, içinde monitor da var ve sanki 06-011 yok, 07 hiss olunur. Yani salon tam olarak vazir 1.07'dir. 2011'dir, yani motor kapının desteğine kadar değişir, 07'ye ait. Yəni qapılar belə demək olar ki 07-ni tam olaraq 07-nin için başını göstərir. Arxa kamerada var. Əla, bu da dediyin detaldır. Detallardır, hissələrdir içərisində. Və bildirdin ki maşın vacibdir satılması. Qiymət? Qiymət də ki 4-6 deyirəm də 4-6 deyirəm. Yəni alan olsa yönləşmək olar. İnşallah ki, qardaşımıza pul ehtiyacdır, ona görə də təcili satmaq istəyir. Bax, ehtiyacı olanlar
ehtiyacı olanlar, belə bir maşın isteyenler alsın ki, kardeşimizin de xərc ehtiyaçları karşılanmış olsun. Əlaqə nömrəniz işte sizin? 050-893-2606. Harada baxa bilərlər? Ağcabəddə. Ağcabəddə baxa bilərsiniz. Aha, yəni zəh vursanız, harasa desəniz gətirə bilər, çünki satılması təcilidir. Bax, vaz 2107 həvəskarlar üçün, bax, cavan oğlan belə bir 07 gətiribdi. Baxaq görək. Salam qardaş. Salam əleyküm. Bazar olsun. Çox sağ ol. Buyur mikrofonunuzu duyur. Bəli, buyurun qardaş. Bəli, gətirsən yəqin. Bəli, bəli. 2011-in maşınıdır. 8800-ə deyirik. Bəli, 2011-in. Nə vəziyyətdədir? İdeal vəziyyətdədir. Detaldan danış, makroldan danış. Qardaş, bez detal, bez qraska, təmiz maşındır, radnoy. Bu da alıcı zəifdir. Alıcı o dərəcədə yoxdur. Soruşurlar, maraqlanırlar, yəni. Dirəşən eləyəm falan yoxdur da, yəni. Salona baxa bilərik. Bəli, bəli, buyurun. Baxa bilərsiniz. Salonda salon yığılmış vəziyyətlərdir, qəşəyi, işıqları falan, yəni zövqə görə. Bez detal, bez qraska maşındır. Kolonka falan, hər şey öz qaydasındadır. Sadəcə alıcı zəifdir. Maşallah. Başqa heç bir problem yoxdur. Hər şey qaydasında, baxıram, bəyatı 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 8800-ə deyirik qardaş, yəni hələ ki soruşurlar, amma inşallah alırlar yəqin ki. Yəni, bəli, bəli, 8800-ə deyirik. İdeal. 050-858-74-85. Bazar olsun. Çox sağ olun, çox sağ olun, təşəkkür edirəm. Salam qardaş, sabahın xeyir olsun, bazar olsun. Vaz 2106. Neçənci ildir? Bax, ətraflı məlumat ver görək. Maşın 1984, mühərrik 2103. Maşın iş salon, pərdə. Normal maşındır. Qiymət 4000 deyirik, real alıcı ilə razılaşacaq. Əlaqə nömrəsi 050-341-08-52. Sən bizim qaydaları demək olar ki, əməlli olaraq bilirsən. Bəli, bəli. Bəli. Maşın içi iş salon deyirlər. İş salon. Harada baxa bilərlər bu maşına? Maşın Ağdam rayonunda. Şəxsi maşındır, alverçi maşın deyil. Yox. Alverçi olanda da olar ki, yaxşı yox, maşın. Yaxşı maşın, yaxşı maşındır. Hə. Bazar olsun qardaş. Bazirin 106 istəyənlər, bax bu əlaqə nömrəsi ilə əlaqə saxlasınlar, 06-nı əldə edə bilərik. Sağ olun. Dəyərli izləyicilər, sizlər üçün daha bir Vazirin 1099. Avtomobilin ili 2003-cü ildir. Vəziyyəti görüldüyü kimidir, yəni tam ətraflı məlumat bilmirəm, amma belə gördüyüm qədəri ilə rəngə ehtiyac yoxdur, çünki rəng qaydasındadır. Bax, bu vəziyyətdə altında təkərləri yaxşı vəziyyətdə olan 2003-cü ilin Vaz 2109. Euro sheet və salon. Avtomobilin qiyməti isə 6700 manata deyilir. Təbii ki, razılıq var. Vaz 2109 istəyənlər bax bu nömrə ilə əlaqə saxlaya bilərlər. 050-558-68-61. Salam qardaş. Bazar olsun. Sağ olun. Baxıram, bayaqdan baxırlar, maraqlanırlar. Mənim rəyincə görədir, yoxsa nəsə, amma belə doğrudan da yaxşı vəziyyətdə görür, maşın, maşallah. Təkərlər təzə. Neçənci ildir? Baxın, neçə nə vəziyyətdən? İnjektor, rol gidravik, maşın heç bir problem yoxdur. Maşın öz maşımızdır. Bunu sadəcə olaraq özüm üçün yığdırmışdıq. İndi pul lazım deyə satırıq. Bax, razıdat qalar deyək, ümumiyyətcə. Hər bir şey var. Niviyaya aid olandı. Hər bir şey var. Razıdat qasıdır. İşte. Hər şey qaydasındadır. Maşın problemsiz maşındır.
Əlavə yox, elə nə deyib sisteniyalardır. İrəli geri, qızdırıcı. Maşallah, qızdırıcı var. Hə, qızdırıcısı var, irəli geri hərəkəti var. Hə, bir sözdən hazır maşındır. Təbii ki, hazırdır. Neçəyə deyirsən, qardaş? 6800-ə deyirik. 6800-ə deyirsən. Hə. Ərazinin olacaq da bizdə. Hə, real alıcı olsa indirim eləmək olar. Harada baxa bilərdim? Ağcabəd rayonu. Salamlarınız var, Sezər bölgəmizə də. Sağ olun. Əlaqə nömrəniz eşitə sizi. Əlaqə nömrəm 051-618-7174. Bazar olsun. Çox sağ olun. Allah köməkdə. Salam qardaş. Salam. Bax, ötən bazar bizim şərhlərimizə yazırdılar ki, VAZ-21-099. Yəqin ki, yanacaq və digər dözümlülüklərə görə istəyirlər. Ekonomist maşın. Təbii ki, hər nə məqsədə istəyirlər, bu da VAZ-21-099. Neçənci ildir biz ətrafı məlumat veriyoruz? Maşın 2003-dür, injektordur, 5 kraskadır, zavoddur. Yəni, belə 99 indiki bu, yəni Azərbaycan zamanəsində təkəm tükəm olar. Yəni, təmiz, zavoddur, 5 kraskadır. Də 2003-dən maşınıdır. Öz adımadır, içi başı, nəyi var, hamısı yağlanıb, bez problemsiz maşındır. Benzini töksür, yəni, rastxodsuz maşındır. Nömrə nə arxada var, nə qabaqda? Nömrəsi açmışam, içərdədir. Yəni, nömrə ilə? Yevlaq maşındır. Yevlaq öz adımadır, atamın da adınadır. Bax, o rahatçılıq, o... Hər şey, o, hər bir şey, hamısı, yəni, nəsə bir qəpik xərc tələb eləsə, yəni, məsəl üçün, 10 manat xərcə mən 100 manat keçəyəm. Yəni, maşın zavod, nə var, radno şitidir. Yəni, bu qədər əminliklə? Hə, başımla cavab deyəm. Yəni, maşın birbaşa da adım zadır, sənəti, sünəti, hamısı da düz, çi başı da, hamısı da yağlanıb, patkrel eləcək. Yəni, alan adam 10 qəpik xərcə etməyəcək. Benzinli tökülür. Təkərdər, təzə təkərdər. Hə, normal təkərdər. Qiymət de çoxdur. 9000-ə deyirəm. Yəni, alan olsa razılaşar. Razılaşar. Razılaşar, yanı olacaq. Baxmaq istəsələr də Yevlaqda. Yevlaqdadır. Yevlaq maşın. Əlaqə nömrəniz eşitəm sizə. Hə, deyək də. 050-dir. 734-97-27. Təşəkkür. Adım da Elnurdur. Bazar olsun, Elnur qardaş. Gözəl maşındır. Xeyir olsun.